Siz ne kadar zavallısınız. Eliniz çatmayan her bir ucalığa, her bir temizliğe derhal faydasız damgası vurursunuz. Bu türkünün dovşan xəstəydi deməsi kimidir. Bu sizin ruhunuzun etkinliğidir. Siz eliniz çata bilməyəcəyiniz həqiqətdən qorxduğunuz üçün öz yalanınızı faydalı ilan edirsiniz. Ama en büyük rezaletiniz bu değil. Sizin en büyük cinayetiniz size zarar veren, ruhunuzu her gün çürüden o murdar münasibetlere, o etibarsız dostlara, o güvenmediğiniz insanlara mənimdir deyip sarılmağınızdır. Siz ailenizde, dostluğunuzda, sevginizde bir ehtiyat qəfəsində yaşayırsınız. Güvenmediğiniz adama karşı ehtiyatlı davranırsınız ki bir gün işiniz düşer. Sizin bu korkaklığınız ucbatından o alçak adamlar terbiye olunmur. Əksinə sizin bu ehtiyatınızdan güc alıp daha da azğınlaşırlar. Siz onları sınağa çəkməyə belə qorxursunuz. Niye? Çünkü bilirsiniz ki sınaqdan keçməyəcəklər. O adamın alçak olduğunu bildiğiniz halda o həqiqətlə üz-üzə qalıb tək qalmaqdan qorxursunuz. Siz özünüzü aldadırsınız. Qoy onun alçaqlığından tam əmin olmayayım ki onunla münasibətə rahat davam edə bilim deyirsiniz. Bu bir insanın öz şərəfinə etdiyi xəyanətidir. Siz sınamaqdan qorxduğunuz üçün hər gün çürüyürsünüz. Güvənmədiyiniz adamları itirməkdənsə onların kölgəsində dilənçi kimi yaşamağı seçirsiniz. Sizin bütün həyatınız bir saxta sülhün içində qırılıb. Bir saxta sülhün üzərində qurulub. Sizə bir həqiqət deyim. Əgər əlinizdəki şeyin zibil olduğundan şübhələnirsinizsə, onu dərhal sınaq oduna atın. Yararsız bir adamın, etibarsız bir dostun sizə ən lazımlı olan anda zibil çıxmağındansa, heç kimə gərək olmayan bir vaxtda sınaq müddətində ifşa olunması sizin ən böyük qazancınızdır. Nədən qorxursunuz ki? Ürəkli olun. Heç kim sizin zibilinizi uğurlamayacaq. Onu hara atsanız, lazım olanda da harda tapacağınızı onsuz da bilirsiniz. Bakın yaradana, Allah'tan arif olan var mı? O belə hər şeyi sınaqdan keçirir. İnsanı hər an imtihan edir. Əgər Allah sınaq edirsə, sizin sınaqdan qaçmağınız sadəcə axmaqlıqdır. Bu pis bir şey değil. Bu həyatı zibillərdən təmizləmək onu daha sağlam etməkdir. Bəzən əllərinizi o qədər yararsız, çürük və etibarsız adamlarla doldurursunuz ki, karşınıza çıxan həqiqi bir dəyəri götürməyə yeriniz qalmır. Siz sadəcə itirməkdən qorxursunuz. Amma anlayın, zibil pulsuzdur. Onu itirmək itki deyil, boşluq yaratmaqdır. Bu həqiqəti anlasaydınız bu qədər əzab da çəkməzdiniz. Siz hər kəsi, bəli, hər kəsi imtihan edə bilərsiniz. Hətta hər gecə nəfəsinizdə hiss etdiyiniz bədən qoxusuna alışdığınız o ən yaxınınızı belə sınağa çəkməyə haqqınız və borcunuz var. Böyüklü, kiçikli hər kəsi həyatınızdakı mövqeyinə görə tərəziyə qoymalısınız. Bəs niyə etmirsiniz? Mən sizə deyim, siz xəyanət acısı görməkdən qorxursunuz. Siz o saxta cənnətinizin dağılmasından qorxursunuz. Əgər belədirsə, demək siz qürursuzun birisiz və bilin ki, siz o xəyanətə tam ləzzəti ilə də layiqsiz. Dünyada alçaqlar varsa, bu məhz sizin kimi qürursuz qorxaqların ucbatındandır. O alçaqların murdarlığı sizin olmayan qürurunuzdan, sizin susqunluğunuzdan və sizin o sınaqdan qaçan ehtiyatınızdan doğur. Siz öz qorxaqlığınızla xəyanəti bəsləyirsiniz, sonra isə məni vurdular deyə ağlayırsınız. Atın o zibil çuvallarını, qoy əlləriniz boş qalsın, qoy əlləriniz yan ciblərinizdə olsun, amma ayaqlarınız sizi azad daşısın. Nədən narahat olursunuz ki? O zibilləri hara atsaz, mənzil başına çatsanız belə orada siz üçün yenə də hazır zibillər gözləyir. Amma gəlin itiraf edək ki, siz o zibilə ilə öyrəşmişsiniz ki, onsuz darıxırsınız. O zibilin iyi sizin burnunuza ətir kimi gəlir. Siz əlimdəki zibil dənizdəki mirvaridən daha qiymətlidir deyib öz rəzalətinizə sığınırsınız. Amma bir həqiqətdə anlayın, siz ətrafınızdakı murdar adamlardan şikayət edə bilməzsiniz. Çünki kainatda enerji yox olmur, sadəcə formasını dəyişir. Sizin susqunluğunuzdan və qürursuzluğunuzdan yaranan o mənəvi boşluq karşındaki adamda alçaqlığa çevrilir. Siz sustukça o azğınlaşır, siz qorxduqca o murdarlaşır. Siz öz qürursuzluğunuzla o alçaqlığı bəsləyən enerji mənbəyisiz. Siz o zibil çuvalını atmadıqca o murdar cəmiyyətin təmiz havasını boğmağa davam edəcək.